Sumqayıt şəhəri yaşma bağları ərazisində yerləşən sahibsiz heyvanlar sığınacağında 250-yə yaxın it var. Burada bu gün baytarlıq əməkdaşları tərəfindən itlər vaksinasiya olunur. Vətəndaş Ramin Namazov tərəfindən yaradılan bu sığınacaqda sahibsiz itlərə xüsusi qulluqlar göstərilir. Heyvanların qışda isti şəraitdə qalmaları üçün belə otaqlarda yaradılıb, ana itlər öz balalarını burada böyüdürlər. İtlər Azərbaycan Respublikası Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Xidmətlər Agentliyi Heyvan Sağlamlığı və Baytarlıq Xidmətləri Mərkəzinin Sumqayıt şəhər Heyvan Sağlamlığı və Baytarlıq Xidmətləri İdarəsinin əməkdaşları tərəfindən növbəli şəkildə vaksinasiya edilir. Dövlət tərəfindən maliyyələşdirilən xüsusi təhlükəli xəstəliklərə qarşı verilmiş peyvəndlərdən əsasən quduzluq xəstəliyinə qarşı hal-hazırda biz tədbir aparacaq və tədbirdən sonra ərazi tərəfimizdən məcburi dezinfeksiya olunacaq. İlkin peyvənddən öncə kliniki baxış keçirilir və sağlam itlər peyvəndlənir. Sağlam olmayanlar isə nəzarətə götürülür. Növbəti dəfə isə onlarda peyvəndlənmə həyata keçirilir. Sığınacağa Sumqayıt şəhər İcra Hakimiyyət tərəfindən də mütəmadi olaraq zəruri köməklik və qayğı göstərilir. Aqrar Xidmətlər Agentliyinə, Sumqayıt şəhər İcra Hakimiyyəti təşəkkürümü bildirirəm. Bu sahibsiz küçə heyvanlarına yaxşı münasibət göstərdilər. Allah onlardan razı olsun. Daimi bizi nəzərdə saxlasınlar. Bunlar da bir candır. İnşallah ki, əməkdaşlığımız davam edəcək. Hər mövsümə aid dezinfeksiyalar, peyvəndləmər olacaq inşallah. Bildirək ki, Sumqayıt şəhərində sahibsiz itlər mütəmadi olaraq vaksinasiya edilir. Şəmstan Fikrətli, Elbrus İsmailov, bugün informasiya proqramı üçün.